amansızdır. Bu amansızlığa qarşı bəs belə deyir, zəif məxluqlar niyə yaradılıb deyir, ona bir məna verə bilmir. Çar hakimiyyəti nümayəndəsinin Azərbaycan atlarına heyran olmasına rast gəlir. Bəli, Xurşudbanu Natəvanda da var. Həm Canişin, həm Mixailov Azərbaycan atlarına heyran olur. Həm də Xurşudbanu Natəvanın atı vardı, Meymun. Ona heyran olurlar. Eyni zamanda Qurbanəli bəy də Naçanik Qurbanəli bəyin atına heyran olur. Ümumiyyətlə, Azərbaycan atlarına heyranlığı var. Sonra 6. Cədvəldə sağ tərəfdə doğru, yəni sağ tərəfdə doğru. Sol tərəfdə yanlış fikir olmalıdır. Yanlış da burada olmalıdır, yəni sol tərəfdə. Tanrılar əsərinə aid hansı fikir sağ xanadan sol xanaya keçməlidir? Yəni deyir ki, burada hansı fikir doğru deyil? Burada hansı fikir doğru deyil? Müəllif bu gün bayram hesab edilməsini, eləməsinin səbəblərini oxucu üçün açıqlayır. Dilim dolaşır çox danışdığım üçün. Bəli, müəllif bu günü bayram hesab eləməsinin səbəblərini oxucu üçün açıqlayır. Deyir, İndi ki, Xartutun 100 yaşı olurdu və Əl-Abbas kişi bunu həsrətlə gözləmişdi. Ondan niyə bayram olmasın ki, deyirdi. Doğru fikirdi bu. Əsərdə köhnə nəsillə yeni nəsilin maraqlarının qarşılaşdırılması var. Bəli, var. Əl-Abbas kişi orada artıq usta gəlir, ustalığını görür. Ustanın yeni nəsli idi, amma o artıq elektrikli direllərə üstünlük verirdi. Və yaxud da uşaqlar düşünür ki, uşaqlar gələcək. Onun dirəliyinlə, mişarınla oynayacaq, çəkicinlə oynayacaq, amma uşaqların hərəsinin özünə məxsus oyuncaqları var idi. Təbii ki, yeni nəsildə köhnə nəsil maraqları burada qarşılaşdırılır və bu da doğru fikirdir. Əl-Abbas kişi bacarığından sadəcə şəxsi üçün istifadə etməyən yardımcəvər obrazdır. Bəli, bacarığından şəxsi üçün istifadə etmir, çünki Əl-Abbas kişi əvvəl öz evlərini təmir etdikdən sonra qonşuların evlərində də demək, bəzi lazım olan yerləri təmir edir. Hətta balaca xanım üçün də bir skamya hazırlayır. Demək ki, öz bacarığından şəxsi üçün istifadə etmir. Əl-Abbas kişinin vəfatından sonra da o həyatda var olan Xartut tənha idi. Bəli, Əl-Abbas kişinin vəfatından sonra Xartut yenə qalır orada. Xartutun parçalanması, onun məhv olması demək deyildi. Xartut ağacı hələ yaşayırdı orada, qalırdı orada. Sadəcə Xartut parçalanmışdı. Əl-Abbas kişi keçmişə qayıdaraq uşaqlığının keçdiyi yerləri xatırlayanda bir də o yerlərə getmək ümidi oyanır. Xeyr, bu ümid oyanmır, yanlış fikirdir. Çünki Əl-Abbas kişi keçmişdə yaşadığı yerləri xatırlayır, o günləri xatırlayır, uşaqlığını xatırlayır, amma bilir ki, bir də olaraq qayıda bilməyəcək. Ona görə də Əl-Abbas kişinin orada ümidi yaranır ifadəsi yanlış idi. Sadəcə o yerləri xatırlayır. Buna görə də Y bəndi bu hissədə yazılmalıdır. Yəni, Y-də qeydən fikir yanlış fikir idi. Eləyim ki, hə.